Qarabağın azad olmasında bizə yaxından kömək göstərən qardaşımız bir millət, iki dövlət Türkiyənin şərəfinə Türkiyə bayrağı qaldırılır. Azərbaycan bayrağından yanaşır. Qarabağ Azərbaycandır. Bəli. Sağ olsunlar. Bəli, bizim həkimimiz öz könüllü bayrağı aparır vurur ora. Sağ olsun həkimimiz. Səmrə yol ver. Sağ ol həkim. Allah'ın canına değmezsin. Bəli. Eşk olsun. Türk bayrağı kardeş, Türk bayrağı.